Göygöl Milli Parkı. Hal-hazırda mən Milli Parkın meşəlik ərazilərində video tələq quraşdırmaq üçün ərazilərdəyəm. Bu ərazilərdə cüyürün və qonur ayının yaxın günlərdə müşahidəsinin məlumatları gəlib. Elə ona görə də bu hissədə video kamera quraşdırmaq qərarına gəlmişəm. Burada cüyürün peynini müşahidə edirik. Görürsünüz. Və bu onu göstərir ki, elə onlar bu ərazidədirlər. Çox yaxında cüyürün yatdığı bir yerdə görünür. Demək ki, bu ərazidə o yatıbdır. Və bu çox sevindirici haldır. Elə bu səbəbdən bu əraziyə video kameraların quraşdırılması məqsədə uyğun hesab olunur. Görürsünüz. Bax, bu hissədə də cüyürün peyni var. Və uzun müddətli bu ərazilərdə yaşayırlar. Beş-on dəqiqə əvvəl cüyürün burada qidalandığı müşahidə olunur. Görürsünüz, onun yedikləri ağaçların buruçları və yaşıl rəngli olan böyürkən yarpaqlarıdır. Video tələni artıq ağaca bağlamışam. Biz elə yer seçməliyik ki, deməli, qarşıdan gələn vəhşi heyvanlar kameramızın önündən keçsin. Biz onu yoxlayaq. Çox gözəl bir nöqtədir. Lap yaxına yem əlavələri yerləşdirmişik ki, bizim ərazilərdə olan vəhşi heyvanlar kameramızın yaxınlığından keçəndə biraz dayansınlar. Görək bu işdən sonra biz hansı heyvanları izləyəcəyik.